Deməsi məndən, yazması səndən. Gəl səninlə oynayaq. Qapıya çoxlu top vuraq. Oyunun qaydası var. Bilir bütün uşaqlar. Udar qapıya top atan. Uduzar topa əl vuran. Deyin görüm kim tapar. Oyun necə adlanar? Mehdi, deyən kimi mən bildim, oyun futbol adlanar. Qara bulud gəldi bizə, su çilədi məhləmizə. Heç qorxulu olmasa da, onu görüb gizləndik biz. Əl ayağı olmasa da, hər yanı yudu tərtəmiz. Ayxan, yağış.